Rusiya Müdafiə Nazirliyi dekabrın 2-sində məlumat yayaraq Baxmut yaxınlığında Artemovsk qəsəbəsinin ələ keçirildiyini bildirib. Nazirlik Donetsk istiqamətində qoşunların cənub qruplaşmasının aviasiyanın və artilleriyanın köməyi ilə mövqeləri yaxşılaşdırdıqlarını, Artemovsk yaşayış məntəqəsinin ələ keçirildiyini bəyan edib. Qeyd edək ki, Artemovsk Baxmut şəhəri yaxınlığındadır. Baxmut şəhəri uğrunda Rusiya və Ukrayna qoşunları arasında 2023-cü il ərzində ağır döyüşlər gedir. Tərəflər şəhərin müxtəlif yerlərinə nəzarət edirlər.